Salam, hər vaxtınız xeyir olsun, azından gün orta duran Azərbaycan xalqı. Mən bu günləri sizə Azərbaycanda yaxşı yaşamağın sirlərini öyrədəcəm və bir generaldan danışacağım ki, o general bir ayda 250 min manat obyektindən icarə pulu salır. Bəli, Azərbaycanda yaxşı yaşamağın sirləri odur ki, hakim ailəyə yaxın olmalısan, yap hakimiyyətinə sədaqəti ilə qulluq etməlisən. Deməli, yap hakimiyyətinə sədaqəti ilə qulluq edənlər kimlərdir? Nazirlər, icra başçıları, bələdiyyə sədrləri, polis rəisləri, komitə sədrləri, prokurorlar, məhkəmə sədrləri. Bəli, bunlar yap hakimiyyətinə sədaqəti ilə qulluq edənlərdir və onların top dağıtmaz sərvəti var. Və keçirəm o generala ki, bir ayda 250 min manat icarə pulu alır. Bu general kimdir? Prezidentin şəxsi mühafizə idarəsinin rəisi Ağbaş general Bəylər Əyyubovdur. Bəylər Əyyubovu hər biriniz yaxşı tanıyırsınız. Çünki o, metr yarım boyu olmağına baxmayaraq, əvvəllər Heydər Əliyevin şəxsi mühafizəçisi olubdur. Bu günləri isə İlham Əliyevin şəxsi mühafizə idarəsinin rəisidir. Bəylər Əyyubov özünün şəxsi mülkiyyəti olan Şixovda özünə tikdirdiyi möhtəşəm bir binanı ayda 250 min manata Bakı şəhər baş gömrü idarəsinə veribdir. Bəli, oradan hər ay 250 min manat pul alır. Axı bu general bu qədər sərvəti neynir? Deməli, bu generalın qardaşı Rafiq Əliyev, məhz Sokarın prezidenti, mağara adamı, ilk məhəbbəti eşşək olan 90'larda Bakıya gəlib, sasikanı salafanı ilə yiyən Rövnək Abdullayevə kriş alıq edir. Bu generalın, Ağbaş general Bəylər Əyyubovun bir qardaşı oğlu Gəncədə, deməli, vergilərin rəisidir, generaldır. Və gündəmə 4 milyon 600 minə özünə saat almaqla gündəmi zəbt etmişdir. Həmin 4 milyon 600 min isə 9 milyon 200 min manat pul edib. Həmin Ağbaş generalın digər qardaşı oğlu isə Azərbaycanda vayinkomatlarda çağırışlar, deməli, çağırış edirlər əskərliyə, həmin təşkilatı Müdafiə Nazirliyində ikinci şəxsidir. Axı, Prezident İlham Əliyev deyir, mənə siqnal verir. Onun yanında onu mühafizə edən bir general hansı ki, bütün medallardan var, şərəf ordeni, vətənə xidmət ordeni, nə bilim, bayraq ordeni, sinəsində medalların əlindən yer yoxdur, korrupsiya əməllərinə yol verirsə, öz şəxsi mülkiyyətini bir ayda 250 min manata strukturlarına, orqanlarına verirsə, həmin Bakı Baş Gömrü İdarəsi bir aya 250 min manat Bəylər Əyyubova ödəməlidirsə, bu pullar hardan çıxır? Məhz sadə Azərbaycan vətəndaşının cibinə girirlər ki, Bəylər Əyyubovun pulunu versinlər, Heydər Əliyev fondunun pulunu getirsinlər, İlham Əliyevə pul versinlər, Prezident aparatında Fuad Ələsgərovun haqqını versinlər. Bu pullar isə məhz sadə Azərbaycan vətəndaşının cibindən çıxır. Bir zəhmət bu videonu bəyənin və paylaşın, yatmış Azərbaycan xalqı bərk oyansın. Axı, Azərbaycanda yaşamaq hər bir Azərbaycanlının haqqıdır. Deməli, generallar, nazirlər, millət vəkilləri, prokurorlar, polis rəisləri yaxşı yaşamalıdır. Azərbaycan xalqı azından ölməlidir. Sizinlə mən, Elşad Məmmədov. Görək növbəti hansı Kamaləddin Heydərovun obyektini, Rövnək Abdullayevin obyektini, bəylərin digər obyektlərini tapıb sizə təqdim edirik. Bəyənin və paylaşın, əziz izləyicilər.